4 yanvar tarixində Tarif Şurasının növbəti iclası keçirilmişdir. İclasda Azərbaycan Respublikası Dövlət Neft Şirkəti müraciətinə baxılmışdır. Müraciətdə Dövlət Neft Şirkəti tərəfindən bildirilirdi ki, ölkə Heydər Əliyev adında, Neft Emalı Zavodunda hazırda orada istehsal olunan neft məhsullarının keyfiyyət göstəricilərinin beynəlxalq standartlara uyğunlaşdırılması ilə bağlı modernizasiya və yenidən qurma işləri həyata keçirilir və bu işlər nəticəsində artıq 2022-ci ilin iyun ayında dizel yanacağının, 2023-cü ilin iyun ayında isə ayı 92 markalı avtomobil benzininin standartları beynəlxalq standartlara tam cavab verəcəkdir. SOCAR həmin neft məhsullarının, həmçinin də təbii qazın qiymətlərinin artırılması ilə bağlı müraciət etmişdir. Məsələ Tarif Şurasında müzakirə edilmişdir. Təbii qazın qiyməti sosial yönümlü olduğu nəzərə alınaraq, sosial təsirlər nəzərə alınaraq təbii qazın qiyməti artırılmamışdır, olduğu mövcud səviyyədə saxlanmışdır. Ayı 92 markalı avtomobil benzinin qiyməti 90 qəpikdən 1 manata, dizel yanacağının qiyməti isə 60 qəpikdən 80 qəpiyə artırılmışdır. Qeyd edim ki, bu tarif dəyişikliyindən sonra da ölkəmizdə olan həmin neft məhsullarının qiymətləri digər əksər MDB ölkələrinin müqayisədə yenə aşağı səviyyədə olacaqdır. Bundan başqa, həmin neft məhsulları arasındakı qiymət fərqinin azaldılmasının bir səbəbi də, digər bir səbəbi də dizel yanacağının ekoloji zərərli yanacaq növü olduğundan bu qiymət fərqinin aradan qaldırılması ilə insanların daha ekoloji təmiz yanacaq növlərinin keçməsinə stimullaşdırılması olmuşdur. Məsələn, qeyd edim ki, son illərdə ölkəmizə ildən ilə ixal olunan avtomobillərin sayı artır ki, bu da ölkə daxili tələbatın yüksəlməsinə səbəb olmuşdur. Ümumilikdə dizel, avtomobil benzininin qiymət artımının əksər hissəsini şəxsi istehlak təşkil etdiyi üçün onun iqtisadiyyatda mənfi təsiri gözlənilmir. Dizel yanacağın qiymət artımı ilə bağlı kənd təsərrüfat sahələrində istehsal olan məhsulların xərclərində təsiri gözlənilir ki, bununla da bağlı subsidiya məbləğlərinə yenidən baxılması nəzərdə tutulur. Bundan başqa dizel yanacağının qiymətinin ictimai nəqliyyatda sərnişin daşımaya təsiri gözlənilir ki, hökumət burada da yenə ölkə əhalisinin həssas qrupun qorumuş, tarif artımına getməmiş, əvəzində isə bu sayda fəaliyyət göstərilən sahibkarlıq subyektlərinə kompensasiyanın ödənilməsi nəzərdə tutulur. Artıq bununla bağlı yeni mexanizmlərin hazırlanmasına başlanılmışdır. Tarif Şurasının 4 yanvar tarixli iclasında eyni zamanda İqtisadiyyat Nazirliyi yanında Dövlət Əmlak Xidmətinin tabeliyində olan qurumlar tərəfindən əmlak məsələlərinə bağlı göstərilən xidmətlərin tarifləri təsdiq edilmişdir. Həmçinin ölkəmizdə yeni qeydiyyatdan keçmiş 300-ə yaxın dərman vasitələrinin qiymətləri təsdiq edilmişdir ki, bununla da Tarif Şurası tərəfindən qiymətləri dövlət tərəfindən tənzimlənən dərman vasitələrinin sayı 12.392 təşkil etmişdir.